Həyat elə gətirib ki, mən ünsiyyətçil insan olduğuma görə, həm də blogerlik elədiyimə görə uzun müddət həbsdə olan insanlarla söhbət eləyəsi olmuşam. 15 il, 20 il, 25 il məhbəs həyatı yaşamış, artıq ahıl yaşlarında və onların heç biri deməyib ki, əcəb eləmişəm, yaxşı eləmişəm. Yəni mənim qarşıma çıxanlardan söhbət gedir. Hamısı deyib ki, abala, ayoğul, ömrümü, günümü itirdim. Çıxdım qırağa gördüm, anam rəhmətə gedib. Və bütün o gördüyüm ahıl insanların bəziləri artıq dünyada yoxdur, Allah qəni-qəni rəhmət eləsin. Mən səhv eləməyi eyib saymıram. Hər bir insan səhv eləyə bilər. Heç kim üçün o yol bir dəfəlik bağlı deyil, hər kəs ora düşə bilər. Yəni bu insanların o peşmançılıqların gördüyüm, danışdıqların ümumi bir obraz əsasında belə bir şeir formalaşdı beynimdə. Həmən o ahıl 25 il, 20 il məhbəs həyatı yatmış insanları, yəni tet-a-tet oturub söhbət elədim. Onların nə dərd çəkdiyi zəminində, nə məhdudiyyətlər gördüyü zəminində belə bir şeir formalaşdı. İndi Mircavad Cəfərovun gözəl ifasının təsiri altında söyləmək istəyirəm. Ölüm hökmü almışdı tənha qoca bilmədən. Dəmir barmaqlıqlara söykənmişdi dinmədən. Boşa ötən ömrünü yad edirdi günbəgün. Elə həbs olmamış da həyatı sanki sürgün. Barmaqlığa söykənən alnının düyünüydü. Bilir müddəti azdı, sabah qətl günüydü. Bütün sevdikləriyle vidalaşdı xəyalən. Yerdə qalan gününü, sınıq, qırıq ömrünü saxladı bir nəfər üçün. Yatıb şirin yuxuda anasını görmək üçün. Bir sözü vardı ona, yatıb yuxuda görsə, deyəcəkdi, ay ana, sən öləndən biləsən, həyatım bir məhbəsdir. Heç bura düşməmiş də, həyatımın mənası ölümümü gözləməkdir. Ümumi götürəndə bütün hamımız ölümümüzü gözləyən məxluqlarıq. Həyat özü yaranışdan ölümə doğru bir addım.